Halihazırda biz məşgul edirik, açıq mikrofon 4 trekin və bu trek tezliklə olacaq internetdə, hər yerdə, əlbizi sivri salonda oradan bizim trek çıxacaq. Maykanızı çıxarıb da 30-un altın qaşanda oradan da bizim trek çıxacaq. Hayat, gizgiz. Yaxşı, sağ ol. Abez nasıl oldu? Sizə tanış gəlir bu ad edirik, mas üstü, qat-qat, istedad nəsə edir, hər saniyə, saat. Bizim cəmaat edir ki, inat qalsın bu rəqdat, itməsin nahat, bizləri tap. Fərqə bax, fərqə bax. Söhbətim slojnu, arada bir mənə də mojnu, rusça deyim astarojnu. Rıb mən bahalı vnidarojnik. Nədir, urana ne pahoj ya? Adımı işləyən kimi qışqırırsan, o boje, o boje. Az rəb da suiz uran za pravdu. Ala qırağa dur, aralı dur, maraqlıdır. Rəb dilim üçün yeriyən ayağıdır. Fərqi yox kimdə svoist, kimdə pafuslu, kimdə bayağıdır. Muski çırağıdır, mikrofon dayanır, sönür, yanır mikrofon. Sətirlərdən oyanır mikrofon, boyanır yaşlı rəngi ağarmış hava. Zor, sən demə yazmayanda adama hətta boğarmış hava. Bu sözləri oturub işdə yazmışam, xətkeşdə yazmışam, pis vərdişdən yazmışam, bir işdə yazmışam. Doğradım, qatdım, hazırladım, pişdi yazmışam. Rep oyununa qayıdışdan və dönüşdən yazmışam. Bizimlə ötüşdən azmışsan, Kaspian Klan küçədən yazanda sən öpüşdən yazmışsan. Üçdən, beşdən qazanmışam, bu işdə etmişəm süftə. Ayarla qalxdığım mərtəbələri, mən düşürəm liftmən, lütfən. Git! Hər 2005-ci ildə açıq mikrofon, açıq mikrofon, dörd deyil son. Tam səmimi yox, maska yoxdur don, Baku style efirdə. Dinləyin, həm dar məkan, həm də kütləvi. Bizi qulaq asanlar, bizim kütləvi. Qop içsin, iti nədi, küt nədi. Eşit, eşitmədim, bilmədim. Keçmiş, blitz, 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 blitz,